21-ci əsrdə bu sözləri deyəcəyimiz bəlkə də ağlımıza gəlmirdi. Görüntülər Ukrayna silahlı qüvvələrinin bir gün əvvəl azad etdiyi İrpin şəhərindəndir. Rusiyalı faşistlər bu şəhərdə əsl soyqırım törədiblər. Şəhərin hər tərəfi dinc və günahsız insanların cəsədləri ilə doludur. На Миллениум тут есть. По прямой? Да, да, да. Вот тут нихуя. Тут чему на сюда есть еще?